geziri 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 geceni Bakını geziri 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 geceni Bakını geziri zengele kızlara tezele de ki geceni Bakını geziri geceni şehre dizile geceni Bakını geziri bize göre farkı yok yol eğridi ya da ki düz 60 kuza bir de BMW size göre yüzdü yolu sıkıram 160 patolka çıkacağım eks yola tek sola sağa eləməyinə həb sola fərz elə hansısa maşın tərs ola bağa başa gələ biləcək dərs ola arxadan da qaydırır bası dağdır daktır dri stil dağdır Bakını yeni stilim pasatqa yenə də eyni diyərdən get biri geri arxaya da bir nə verir hər stavka 40 dənə dollar paçkası da eyni yerdən eyni yerlərə gedirik dinişə kim ilişə bilirsə ilişdi kimdəki bilərə ilişdirir mexanikada bir idman növdür reis uşaqlar oynan bilə işləyir düz yolda sürənə sürən demiri düzgün sürən şəhər içi bacarar sürməyi Sabir bağından sola Promoy qış parkına Keçərək solcuna yasamala qalx Ya da salamata çapayev qaza yenə bas Astol ola bilsin qay var orada Fırrat Maskovskini Bağırovda Kaspar məhəllə 9 mərtəbə 45 məktəb tərəflər İndi də de görün mənə Azdırmaq üçün bomba yer var Ola nərman orada Gəzirik, gəzirik, gəzirik Gecəni Bakını gəzirik Zəngələ qızlara tez elə deyik ki Gecəni şəhərə düzülə Cavan oğlan dirir qaza Gəsirə, gəsirə, gəsirə Gecəni Bakını gəsirə Gecəni Bakını gəsirə Sənin di şəhər bu qazı da bas Elə də gedirəm dağıdır bas Eləmə dedilər elədim Halbuki o qədər aralara vaxt qızsaydı Məhlədən tərpəli mufta qaz Dirəni bayaq da polnı qaza Nijni Montin köhnə bazardan Azdırım patoloku yaşıl bazara Gəzirik, gəzirik, gəzirik Gecəni Bakını gəzirik Gəzirik, gəzirik, gəzirik Gecəni Bakını gəzirik Zəngələ qızlara tez elə deyik ki Gecəni Bakını gəzirik Gecəni şəhərə düzülə Gecəni Bakını gəzirik